Dövran inşaata yaxın bir məsafədə dövlət suyu, qazı işığı olan 4 otaqlı jalüz qapı ilə evimizin təqdimata gəlmişik. Həyətə iki maşın rahatlıqla daxil ola bilər. Gördüyünüz kimi pultuna açılan jalüz qapıdır. Birbaşa da məhliyədir. Evimiz ideal evdir, tam təmirdir. Teras hissəsinə qədər hər bir şey təyin olunub. Giriş koridor hissə laminatlı yerimiz. Sağda belə mətbəximiz. Jalüzlərinə qədər hamısı vurulub, aboy, lüstr, pərdələr tam hazır. Yəni cir yaşa evdir. Qonaq otağı ölçülər çox genişdir. Yəni ev 130-140 kvadratlıq evdir. Bu digər otaq. Üçüncü, daha doğrusu ikinci yataq otağı. Sanitar qovşağı yer istipoldu. Və üçüncü yataq otağımız. Evin arxasında da metr yarımdan çox məsafə var. Kombisi, bakı hamısı arxadadır. Evimiz 130 kvadratdan da çoxdur. Qiymət 90 min. Qaz, işıq, dövlət suyu da var. Tələsin dostlar.